Bugün kriminal aləmdə yetərincə avtoritetə malik olan Gəncəli qanun oğru Rufo Gəncinskinin ad günüdür. Gəncəli qanun oğru 1981-ci ildə aprel ayının 12-sində anadan olub. Mərhum qanun oğru Rövşən Lənkəranskinin ən etibar etdiyi adamlardan olan Rufo Gəncinski 2021-ci il sentyabr ayının 7-sində Vologda türməsindən azadlığa çıxmışdır. Xatırladaq ki, bugün həmçinin Rufo Gəncinskinin yaxın çevrəsinə daxil olan kriminal avtoritetlərdən Gəncəli Firdovsi kimi tanınan Firdovsi Mustafayevin də doğum günüdür.